Vətəndaşlarımızın Şəhidlər Xiyabanına yürüyüşü davam edir. Uşaqlar, qocalar, böyüklər və milli mənsubiyyətindən, yaşından asılı olmayaraq hər kəs 31 il əvvəl Azərbaycanın müstəqillik yolunda öz canlarından keçən 20 yanvar şəhidlərini yad edirlər. Hazırda yanımda 20 yanvar hadisələrinin şahidi Vəfadar Abdullayev var. Vəfadar Abdullayev 20 yanvar hadisələri zamanı polis əməkdaşı olub və xidmətdə olub. O öz təəssüratlarından bölüşəcək. Vəfadar müəllim, o gecəni, o günü necə xatırlayırsınız? O gecə dəhşətli gecə idi. Xalqımızın o zülümlərə məruz qalan günü idi. O gün biz xidmətdə idi. 20 yanvar dairəsini xatırlayıram mən. Xatırlayıram ki, xalqımızın körpəsinə də onlar aman vermədilər. Körpəsini də vururdular, güllə boran edirdilər. Hətta balkonlardan baxan işıq yanan yerlərə güllələr atırdılar. Onlar bu cür o faşistlərin qoyduğu elə bir qayda qanunla gedirdilər. Elə bir şəhərə girmişlər, onlar o cür fikirlə girmişlər, o məqsədlə girmişlər. Onlar məqsədinə tam nail olmasalar da, amma millətimizi, xalqımızı, Azərbaycan xalqını gülləboran edib, şəhidlər, bu gün bizim gəldiyimiz bu şəhidləri onlar öz çirkin əməllərində göstərdilər. Sizə elə gəlmir ki, o gecə Azərbaycan xalqının yaddaşında qəhrəmanlıq və cəsarət gecəsi kimi qaldı. Çünki məhz o gecə Azərbaycan xalqı həmrəy oldu və birləşərək bir yumruq kimi Sovet ordusunun qarşısına çıxdı. Azərbaycan xalqı bizim gənclərimiz, qocalarımız, cavanlarımız, hətta qeyriyyətli bizim xanımlarımız, kişi qeyriyyətli xanımlarımız o gecə dəhşətlə o çıxdı, tanqların qabağına çıxdılar, bəli. O gecə mənim xatırımdadır. O gecə deməli yaralıları biz hətta təcili yardım maşınına, onlar avtomaşınına gülləboran elədilər. Biz onları orada yaralıları qaldırıb Respublikansk xəstəxana deyilən yerə daşıyıb aparanda oradan xəstələrdən bəziləri balkona da çıxırdılar, baxırdılar. Onlara da güllə atırdılar. Onlara da güllə atır işıqda ki, aman vermirdilər ki, biz xəstələri, yaralıları orada daşıyıb aparaq. Mən onları xatırlayıram. Xatırlayıram onların o vəşirlilərin xatırlayıram. 31 il keçsə də bizim yaddaşımızda bizim bu qalır. Mən hətta gənc nəsilə də arşılayıram, deyirəm ki, müqəddəs Azərbaycan torpağı, müqəddəs Azərbaycan xalqı, xalq birliyi, həmrəliyi göstərdilər. Həmrəliyi göstərərək onların qarşısına çıxdılar. Hər nə ilə də olsa özlərini qorumağa onlar cəsarətlə çıxdılar ki, özlərini qorusunlar. Düzdür, bizim ürək ağrılarımızdır, amma bugünkü gündə müstəqilliyimizdir, ürək ağrımızdır. Müstəqilliyi, yəni qürurla qorudular. Azərbaycan xalqı çox qürurlu xalqdır. Mən xalqımla, Azərbaycanla fəxr edirəm ki, mən azərbaycanlıyam, Azərbaycan oğluyam. Təşəkkür edirik, minnətdarıq sizə ətraflı məlumatlar üçün. Qeyd edək ki, müsahibimiz 20 yanvar hadisələrinin şahidi, o zaman xidmətdə olan polis zabiti Vəfadar Abdullayev idi. Biz isə Şəhidlər Xiyabanından yayımımızı davam etdiririk. Gördüyünüz kimi, hava şəraiti qeyri-sabit olsa da, vətəndaşlarımız Şəhidlər Xiyabanına ziyarətə gəlməyə davam edirlər.